O cinayet məcəlləsinin bir çox maddəsi ilə ittiham olunub. 1594, 120'nin 1'i, 2'si, 3'ü, 4'ü, 308 vəzifəsindən istifadə vəsəlam. Bu cinayətdə təqsirli bilinənlərin hamısına ömürlük həbs cəzası verilib. Məni tutdular, Xaramoğlunu tutdular, bir də qardaşımı. Üçümüzə də ömürlük verdilər. O, 16 ildir bir kamerada qardaşı ilə ömürlük cəza çəkir. İnsan 24 saat 4 metr yerdə yaşaya bilər. Qara Vəli ləqəbli ömürlük məhkumun həbsxana yaşantıları. Azadlıq başqa şeydir. Onlar azadlığı həmişəlik itiriblər. Bəlkə də güllələnsəydik, valideynlərimiz bilərdi ki, artıq həyatda biz yoxuq. Amma bugün qoca valideynlərimiz, atamızın, anamızın gözü yoldadır ki, ömürlükdür də bugün sabah haçansa gələ bilər. 97-ci ilin noyabrın 1-dən həbsdəyəm. Gəlib deyəndə ki, görüşə hazırlar, yanına gələn var. O görüşə aparılana qədər keçən zaman 5 dəqiqə, 10 dəqiqə sanki insana bir 100 il qədər gəlir. Ki, bir dənə bu vaxt keçəydi, gedib evdəkilərimi görəydi. ...17 il burada yaşamaqdansa da 17 dəqiqə anamın yanında olaydım, başımı onun dizinin üstünə qoyuraydım. Azadlıq mənim üçün budur. Onlar indi gecə gündüz itirdikləri azadlığı axtarır. Pəncərədən biz baxırıq çölə, quş azad uçur, insan quş olmaq istəyir. İnsan yaxşı günlərinin, yaxınlarının, gəlirinin dəyərini burada daha çox yaxşı bilir, bitirəndən sonra. Gələcəyim getdi, cavanlığım burada keçir. Özüm arzular var, arzularım var, ailə həyatı qurum. Onlara birdən azadlıq verilsəydi, görəsən həbsxanadan birbaşa hara yollanardılar? Birinci, anamın yanı. Evə, ev üçün darıxmır. Nə yemək istəmirəm, nə içmək istəmirəm, heç nə istəmirəm. İstəyirəm, gedim anamı görüm. Allah qismət etsin, buradan sağ-salama çıxım. Gedim anamı qəlbini ziyarət edim. Anamı istəyirəm, anamı, mübariz mənim. Anamı çox istəyirəm yuxuda görə. Anamı görə bilmirəm. İlk getdiyim yer har olar? Bu suala heç fikirləşməmişdim. Ən birinci getdiyim yer Şəhidlər xiyabanı var. Çünki çox dostlar, çox yoldaşlar. Hamısı orada rəhmətə gedən dostlarım var, sinif yoldaşlarım var. Oraya gedərdim, Şəhidlər xiyabanı. Bir daha azadlığı görməyəcək insanlar, ömürlük məhkumlar. Ömürlük məhkumların həbsxana hekayələri. Bura Qobustan həbsxanasıdır. Əməlində günah, cinayət və yaxud adi bir səhv olan insanların cəza çəkdiyi qapalı bir məkandır. Bura həm də ağır cinayətlərdə ittiham olunanların cəza çəkdiyi yeganə xüsusi zonadır. Onlar ömürlük məhkumlardır. Mən Əliyev Vəli Heydaroğluyum, 1954-cü il, oktyabrın 28-i Ermənistan Respublikasının Vedi rayonunun Avşar kəndində anadan olmuşam. O, gənc yaşlarında dalğıc işləyib, ömrünün böyük hissəsini suda və quruda keçirib. Həmin vaxtlar günün altında çox yandığından hamı onu Qara Vəli kimi çağırıb. Adın insan taliyində oynadığı rol haqqında kifayət qədər əsaslandırılmış və əsaslandırılmamış fikirlər var.
Amma ləqəbin insan taleyinə göstərdiyi təsir haqqında kifayət qədər bilgilərimiz olmasa da, bircə onu deyə bilərik ki, Qara Vəli ləqəbli bu ömürlük məhkumun sonraki taleyi də qara gətirib. Dənizdə bizə sonradan xilas etmə stansiyası var. Ora siftə xilas edici, sonra gəlib Bakıda 6 ay kurs keçəndən sonra Qafur Məmməddə oldum Respublikanın 3-cü dərəcəli vadalazı. Bir neçə ildən sonra oldum Respublikanın 1 nömrəli vadalazı, 1-ci klas vadalaz. Özüm də dalğıc. Dalğıc işlədim. Yaxşı işlərimə görə mənə əməkdar dalğıc adı verdilər. Respublikada elə ona görə də mən orada çox işləyib, günün hatta çox yandığıma görə mənə Qara Vəli dedilər. Adım Vəliyəm, Qara Vəli kimin tanındım Respublikada. Qalan ömrünü həbsxanada keçirməyə məcbur olan bu ömürlük məhkum, azadlıqda olanda çoxlarının həsəd apardığı bir həyat yaşayıb. O, bir çox məsul vəzifələrdə işləyib. Belə yaşam tərzindən sonra onun həbsxana həyatına vərdiş edə bilməməsi başa düşüləndir. 94-cü ildə mən Heydər Əliyev adına Mingəçevir Toxçuluq Kombinatında satış şöbəsinin müdürü gedirdim, amma direktor əvəz edirdim. Və nəhayət oradan məni çıxardıblar, getmişəm. Şəhərdə o vaxtı biraz vəziyyət ağır idi, rondərimizin təzə gələn vaxtı idi. Şəhərdə mən çörək satışımım hazırlıq idi. Qoydular çörək zavodunu, Mingəçevir çörək zavoduna müdür. Və nəhayət Mingəçevir balıq zavodunda götürdülər ona balıq avonun müdürü. Məni oradan da çıxardıb qoydular trolleybus parkının direktoru. 97-ci ildə, yanvar ayında. 2000-ci ilə qədər orada işləmişəm direktor. O, Azərbaycanın cinayət məcəlləsinin bir çox maddələri ilə təqsirli bilinib. O, çoxsaylı insan tələfatı ilə nəticələnən cinayətin təşkilatçısı kimi ittiham olunub. 2000-ci ildə keçirilən məhkəmədə bu cinayətdə təqsirli bilinənlərin hamısına, Qara Vəliyə də, onun qardaşına da, xalası oğluna da ömürlük həbs cəzası verilib. Mən cinayətimdə yazılıb ki, 92-ci ildə Yevlaqda bir dəstə bandit çıxmışdı, Cəmal adlı bir bandit var. Bu, o vaxt bilirsiniz də, hərci mərcili idi, yəhsizli idi. Kim istədi bir tapança götürüb, 5 nəfərindən gedir Qarabağa. 92-ci ildə bu adamı Mingəçevir Xaldan yolunda, Havarı kəndinin başında bunları öldürdülər. 4 nəfər. Bunları öldürdülər. Vəssalam, tam qoyublar 15-94, 120-nin 1-i, 2-si, 3-ü, 4-ü, 3-ü, 8 vəssalamdan istifadə. Vəssalam. Məni tutdular, Xaramoğlunu tutdular, bir də qardaşımı. Üçümüzə də ömürlük verdilər. Qara Vəlinin ömürlük cəza almasının səbəbləri haqqında geniş danışmaq istəmirik. Çünki rezonansın efir vaxtı Qara Vəlinin ittiham olunduğu bu böyük cinayətdən yerli yataqlı danışmağa imkan vermir. O səbəbdən biz onunla həbsxana həyatının görünməyən tərəfləri və ömürlük məhkumun yaşantıları haqqında danışmaq istədik. Fikirləşdik ki, bir ömürlük cəzası olan insanın dəmir barmaqlıqlar arasından dünyaya baxışı azadlıqda olanlar üçün çox maraqlı olar. İnsan, insan 24 sutka onun 1 saatı, o da yağışlar yağandı, sonunda da çıxmışsan çölə. Gəl, nə var? 24 saat 4 metr yerdə yaşaya bilər. Məhkum üçün ən əhəmiyyətli məqamlardan biri həbsdə olduğu müddətdə öz doğmaları və dostları tərəfindən unudulmamasıdır. Həbsxana həyatında bu ehtiyac daha qabarıq və daha ağrılı görünür. Qara Vəli uzun illər həbsxana həyatı yaşadığından azadlıqda mehriban münasibətdə olduğu insanlardan ötürü çox darıxır, amma özünü o yerə qoymur. Ürəyindən keçənləri dilinə belə gətirmək istəmir. Çox da fikirləşir ki, ömürlük də getdi, gəlməyəcək. Başa düşürsən, belədir də, nə eləyim,
Mənim heç kimdən təmənnam yoxdur. Mənliyin olmalıdır. Başa düşsən, kişidə mənlik itdirsə, o kişidən kişi olmaz. Nə vətəni sevə bilər, nə dövləti sevə bilər, nə heç kimi. Başa düşsən, gərək kişim, mən durub kiməsə deyim, nə var, nə yox, niyə mən yanıma gəlmirsən? Demə, ondan özümə asaram. Həmən gün özümə asaram. Mənim Allah bacıma, qardaşıma, oğluma, ailəmə versin. Allah, indi də pensiyaya çıxmışam, hökumət Allah'a şükür 155 manat pensiyamı verir. Allah prezidentimizin, dövlətimizin sağ-salamat eləsin. Hər ay, hər kişi, harada kimdir mi? Sən hər ay cibə 150 manat qoyurlar, 150 manat pensiyamı alıram. Elə heç gəlməsələr də, laf belə, üzlərini döndəsələr də qardaşımı özümə bir öləsdir. Gün kimi yemək gündə 3 dəfə verilir. Mən, niyə, kiməsə ağız açıma, mənə yanıma gəlin, amma gəlin bir, niyə? Sabah da çıxanda başıma takıllatsın ki, bəli, yadındadır, acından öldün, sana 100 manat pul göndərin. Mən bunu eləmərəm. Qaravəli 16 ildir cəzasını, eni, uzunu, az qala adam boyundan çox olmayan ömürlük məhkumlar üçün nəzərdə tutulmuş, kamerada keçirib. Bu illər ərzində onun ayaqları da tutulub. Bilirsiniz, mən daş kimin bir adam. Mən indi ayağım tutulub. Məsəl üçün, indi hiss edirəm, gördünüz, qasrı ilə gəlmək istəyirdim. Gəldim daha doğrusu, bu dizimdə duz yığılır. 7 gəlmişəm. Ömürlük məhkumlar beləcə təbiət qoynuna çıxmırlar. Onlar qapalı şəraitdə saxlanılır. Gündə yalnız bir saat gəzintiyə çıxırlar. Hətta səması belə tikanlı məhdillərlə əhatələnmiş bu məkanda var-gəl etməyə gəzinti deyirlər. Belə məhdud gəzintidən sonra bəzilərinin ayaqlarının tutulmasında bəlkə də rəmzi bir məna var. Bir vaxtlar yanlış addım atmaq sonradan ayaqların tutulmağına da səbəb olur. Hər halda bura həbsxanadır və nəzarətçilər demişkən, heç kim bura dəvətnamə ilə çağırılmayıb və hər bir məhkum elədiyi cinayətə uyğun cəza çəkir. Ən çox mən bezdirən bilsən nədir? Bu ayağım tutulub, bir balaca da, balaca, indi inşallah görə, məsələn bu gəzintini artırsalar... Törədilən ağır cinayətlər bəzən kollektiv şəkildə, yəni bir neçə nəfərin iştirakı ilə həyata keçirilir. Bəzən də bir cinayətin iştirakçıları, qohumlar, bəzən də bir ailənin üzvləri olur. Ömürlük məhkumların arasında bir kamerada cəza çəkən qohumlar, qardaşlar, hətta atalar və oğullar da var. Vəli Əliyev də bir kamerada qardaşı ilə ömürlük cəza çəkməyə məhkumdur. Kişiliyimi and içirəm. Bütün televizyon, məni buraxsın açıq zona, ondan azadlıq istəsən, mən kişi deyiləm. Mən bilim ki, məsələn, nə qədən qardaşından ayıb olmasın, ürəkli bir o tərəfə də gedə bilmirsən. Başa düşürsün ki, ayıb dönə, bir gün deyil, bir saat deyil, iki saat deyil ki, dərsən, şey, bitər, döz. Mən də evdəkilərə salam deyirəm. Qardaşıma, bazılarıma, qohumlarıma. Hamısına salam deyirəm, narahat olmasınlar. İnşallah hər şey yaxşı olacaq. Buyur, baxsınlar, görsünlər ki, sağ salamat, Allah'a şükür. Ömürlük məhkumlarda fantaziya daha güclü olur. Bu da ehtiyacdan irəli gəlir. Onların əli heç yerə çatmadığından xəyallarla yaşayırlar. Məsələn, Qaravəli deyir ki, mən ömürlük cəzamı öz doğma evimdə çəksəm daha yaxşı olar. Xəyalların real həyatdan çox uzaq və sərhədsiz olması bu məqamda daha aydın görünür. Amma ömürlük cəzası olanlarla tez-tez görüşdüyümdən bir şeyi dəqiq bilirəm ki, bu məhkumlar azadlığın qədrini hamdan daha yaxşı bilirlər. Çünki hər şeyin qədri onu həmişəlik itinəndən sonra bilinir. Azadlıq başqa şeydir. Bilirsən, ürəyin bax istədiyi, hə, dün mübarizsən də, düzdür, gəldin, çəkdin. İndi gedəndə yolda verdin qırağa, düşdün bir kavab yedin, nə bilim, getdin bir çay içdin. Səndən soruşan yoxdur. Amma burada onu eləmək mümkün deyil. Azadlıq başqa şeydir.
Mən ömürlük verin. Aparın evimə, evimə. Hə, qardaş. Bax, qapıdan çölə buraxmayın. Beləncə ilə şotka düzəldiyim, qalın içində, beləncə otaq. Bir bilim ki, nəvəm, məsələn, evdə biləcəklər ki, evdəyəm. Nəvələrim sürənməz, məktəbdə pisilməz. Gəlib də görsən, danışan, deyir, baba, Frəngəzin babası gətmişdi, soruşlar Elvin bəs, sənin baban hanı? Deyir, mən də dedim ki, babam işə gedib, gəlməyir. Amma bilirlər, deyir, səni tutublar. Bu da adamı öldürəm. Hədəflərinə doğru getmək üçün sevdiyin işi gör. Dəniz hər gün dalğalanır. Hər dalğa xəbər olmaz. Canlar alan dalğa xəbərdir. Hər təpədə külək əsər. Hər təpə xəbər sayılmaz. Külək o təpədə bayrağı dalğalandırmazsa. Hər deyilən söz, hər yazılan statusda xəbər deyil. Yanaşma, müzakirə onu xəbərə çevirir. Gün ərzində milyonlarla foto çəkilir. Adi şəkil də xəbər ola bilər. Sözlə ifadə olunmayanları əks etdirirsə, kulaq vasitəsi söz göz görüntü qəbəliyir. Hər duyulan, hər görünən, hər olan xəbər deyil. Maraq oyadan, gündəm yaradan, müzakirə olan xəbər. Günün ardınca. Artıq yarım saat yox, saat yarım. Yaxşılıqlar alışqanlıqdır. Yaxşılıq etməyə alış. Qaravəlinin həbsxanada keçirdiyi istirablar və peşmançılıq bir özünə, bir də Allaha bəllidir. Uzun müddət cəza çəkən digər məhkumlar kimi, o da öz övladının xeyir işinə və doğmalarının rəhmətə getməsini həbsxana divarları arxasından izləməli olub. Oğlum, toy elədim. Elədilər evdə, gedənmədim. Telefonla danışdım, təbrik elədim. Nə olsun, bütün toy durdu ayağa. Ay vəli, səhə qurban olun, biz buradayıq, darıxma, nə olsun? Düzdür. Bəyək dedim, bax, mənim başıma gələn bələ, mən yegan adamım gözüm. Keçən il, hə. Aprel 29-u böyük bacım öldü. Mayın 30-u qızımla nəvəm öldü. İyunun 15-i xalam oğlu öldüm, dalbadal. İyulun 17-si Bakıdakı bacım Cavan Yeznəm öldü. Avqustun o neçəsə obzi bacımın yoldaşı öldü. Sentyabrda da qaynım öldü. 7 nəfəri 4 aya basırdım. Görəsən, həbsxana həyatının yaxşı və pis tərəfləri haqqında o nə düşünür? Bəlkə cəza rejimini daha da sərtləşdirmək və ölüm hökmünü bərpa eləmək lazımdır. Ömürlük cəza, yoxsa güllələnmə? Hansı daha yaxşıdır, qoy Qaravəli özü söyləsin. Kim olsan o, güllələyəcəklər. Vəssalam, bu bilirsən, bütün nəsilə zulüm verməkdir. Bax, evdəki çörək yeyə bilmir. Ki, görəsən, Vəli nə yedi. Oğlum gözü dörd gəlir ki, görəsən, papanın papurusu var çəkməyə. Başa düşürsən, toy olur, ağlaşırlar, vay olur. Amma bunu 40 gün ağlayacaqlar da. Bəli, mən 2001-ci ildə ömür yağında mən güllələsəydilər, mən sevinərdim. Amma indi yox, indi niyə görə mən güllələ, 16 il oturmuşam, zulüm çəkmişəm. Bilirsən, niyə deyirəm, ömürlüyü bu cəhətdən yaxşıdır. İndi, məsəl üçün, Allah göstərməsin, mənim oğluma kimsə bir şillə vurmaq istəyəndə, deyirlər, Vəlin oğlu da, sən o çıxar gələr türmədən, qaça bilər türmədən, türmədən, heç kim heç çatmaz, qaça bilər, çıxar gələ bilər, gələr nəslimi kəsər. Amma ölüb, deyir, dədən belə, ölüb də, durub Vəlmana qarəcək, əmsi də istə ki, elə əmi dayı olsaydı, məsəl üçün, elə heç kim ona şillə atanmazdı. Düzdür, amma dədədədədir. Bax, ömrün bu şeyə yaxşıdır. Məhkumlarla söhbət zamanı Respublikamızın bütün sahələrində gedən quruculuq işləri, Azərbaycanın bölgədə söz sahibi olması onları daha da sevindirir. Məhkumlarla söhbət zamanı aydın olur ki,
onlar bu quruculuq işlərinin təkcə seyircisi yox, həm də iştirakçısı olmaq istəyirlər. Qaravəlinin də bu haqda deməyə sözü var. Heç bir dünya tarixində görünmüyüb belə bir şey ki, 26 ildə dövlət bir boyda inkişaf eləsin, bu boyda şərait yaratsın, bu boyda tikindi qoyarsın, dünya marafonlarını keçirsin, başa düşsən, əhalisini xalq, bax, devirasiya oldu, pullar dağıldı, gördün dünya qarı, başa düşsən, amma hələ bu nabalıq pensiyaları qalxızdı, cəmaata maaş, evlər dikir, o deyil, getdi, güllə düşüb evi dağılıb, Səudi Ərəbistan nə günə qoyurlar? Bir tikiyə qaşınır, amma bu gedir, tikir, qoyur, yol çəkir, üstür. Bunu nə hepsidir? Başa düşün, bu heç bir tarixli olmayan şeydir ki, dövlət 26 ildə belə böyüsün. Düz deyə deyirlər, nöyüt var, nöyüt çox adamda var. O nöyüdü düzgün xərcləmək lazımdır. Görəsən, məhkumlar ilin hansı fəslində özlərini nisbətən rahat hiss eləyirlər? Apardığımız uzun müşahidələr deməyə əsas verir ki, məhkumlar ilin bütün fəsillərinə saysız, hesabsız mahnılar və şeirlər yazsalar da, onların ən çox sevdikləri yaz və payızdır. Mən ən çox, açığın deyim, ən çox sevmişəm yayı. Yayı gəldi, bu mayın birindən, sentyabrın birinə kimi, burada yox ha, çöldə. Burada sevirəm sentyabrın birindən mayın birinə kimi. Tustağın yaşayışı sentyabrın birindən mayın birinə kimidir. Sərin, qəşəy, rahat. Amma ki, indi ki başlayıram, Allah göstərməsin. Azadlıqdan həmişəlik məhrum olmuş Qaravəlinin azadlığa çıxmaq imkanı olsaydı, həbsxanadan birbaşa hara yollanardı? Mən açığın deyimsə, bax, bu heç kimdən gizlin deyil. Mən qapıdan çıxıb gedəcəm, heç dədəmimlə, dədəm də mən görməmiş öldü. Anamı özüm bastım dədəmi. Mən gedib dədəmi bin şeylə, oradan sonra gedəcəm qızımla nəvəmi. Bütün onları ziyarət edəcəm, başa düşürsünüz. Amma belə götürəndə mən elə birbaşa buradan, məsəl üçün, bu dövləti bizə qurub, qoyan kişinin yanına gələrəm, ziyarət eləyərəm onu ki, qurdun, Allah sənə rəhmət, veribsən, amma bir balaca çətinliklər var, bir balaca da düzəlsə yaxşı olar. Qaravəli cəzasını çəkdiyi bu həbsxananın hər daşını, divarını, tikanlı məhdilini yaxşı tanıyır. Çünki cəza çəkdiyi 16 illik müddətdə görəcəyi başqa şey olmayıb. Amma həbsxana özünü ona doğmalaşdıra bilməyib. Həbsxanada yaşanan hər gün onun həyat eşqini daha da alovlandırıb. Daxilindəki əzimkarlığı daha da artırıb. Ömürlük məhkumun belə ümidlə yaşaması və bir anlığa belə ruhdan düşməməsi ən azından diqqətə layiqdir. Mən elə hesab edirəm ki, uzağı bir 3 ilə, 4 ilə, heç də təmiz buraxmasalar da bir 20 il verəcəklər, onda yatıb çıxarım. Laf 25 versinlər. Ay, sübhanədi, mən ümid Allahdan üzmə ümidini. Düz 16 il əvvəl Dəlisov küləklərin əlindən yaralı yelkəni üzülən, dalğaların qəsdinə düzüldüyü Vəli Əliyevin kapitanı olduğu taley gəmisi fələyin tufanına düşüb sulara qərq oldu. İndi o suların altında yatan, tufandan küləkdən qorxmayan, üzməyin daşına atmış, batmış bir gəmini xatırladır. 16 il vadalar işləmək, Köroğlu gəmisinin kapitanı olmaq, bu elə belə iş deyil. Mən ömrüm günüm dənizdə keçdi. Yaralı yelkənim üzüldü, qayalar tutmadı əlimdən.
dalgalar qəstime düzüldü. Bir batmış gəmiyəm indi mən, suların altında yatmışam. Qorxmuram tufandan, küləkdən, üzməyin daşını atmışam. Nələr, nələr üzür qəlbimdə, üzməyi bilməyən nə bilər? Rəqqaslar tək süzür üstümdə, fəlakət bilməyən gəmilər. Nələr, nələr üzür qəlbimdə, üzməyi bilməyən nə bilər? Rəqqaslar tək süzür üstümdə, fəlakət bilməyən gəmilər. Azadlıq başqa şeydir. Rezonans göstərdi. Tə ki, Allah göstərməsin. O, az yaşlı olmasına baxmayaraq, öz dayısı oğluna qoşulub qaçır. Gözlənilməz oldu da, mən inanmırdım ki, mən qaçırdacaq da. O, ərinin həbs olunmasına dözə bilməyib, cinayətə əl atır. Məhkəmədən çıxdım, getdim, qıçaldım. Onun doğma balası gözləri qarşısında yanaraq külə dönür. Mən yadıma heçinə salmayayım. İstəmirəm heçinə çıxsın mən yadıma. O, özü də bilmədən öz nəvəsi kimi sevdiyi qohumunu qətlə yetirir. Mən istəyirdim, gedəm qırmın qəbirin üstünə. Elə olur ki, getmədim, həmən gündə uşaq gəldi, tutdum uşağı elələdim. O uşağın da günahı yox idi. Bir həbsxana hekayəsinin iki baş qəhrəmanı, Nərminə Şıxıyeva və Rəna Bəhramova. Biz sizə həbsxananın üzünü də, astarını da göstərəcəyik. Zindan həyatının hər üzünü göstərəcəyik ki, məhkum cəza müddətində öz üzünü, sifətini itirməsin. Əksinə, cəmiyyətə layiqli vətəndaş kimi qayıtsın. Mübariz Əsgərovun teli layihəsi. Məhkum ailələri və yaradıcı qrup göstərdikləri dəstəyə görə şəxsən Azərbaycan Respublikası Ədliyyə Naziri Cənab Fikrət Məmmədova və Nazir Muavini, Penitensiyar Xidmətin rəisi General Ceyhun Həsənova dərin təşəkkür edir.